Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. 2023-cü ilin bitməsinə az qalıb. Vətəndaşların bütün sahələrdə yeni ildən gözləntiləri çoxdur. Bəs görəsən növbəti il kimlərin maaş və pensiyaları artacaq? Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədr müavini Məlahət İbrahim qızı Xəzər Xəbərə bildirib ki, cari ildə olduğu kimi gələn ildə də bir sıra sahələr üzrə əmək haqlarında artımlar nəzərdə tutulur. Millət vəkili deyib ki, gələn il dövlət sektorundakı artımlara uyğun olaraq, özəl müəssisələrdə işləyənlərin də maaşlarında dəyişiklik gözlənilir. Qeyd edək ki, yanvarın 1-dən etibarən ehtiyac meyarı 246 manatdan 270 manata qədər artırılıb. Minimum əmək haqqı isə 345 manat olacaq.